Bu ayədə bir tərbiyəvi cəhəti də var, bir əxlaqi cəhəti də var, bir mənəvi tərəfi də var. Bu ayə əslində insana kömək edər ki, insan nəfsini təmizləsin, nəfsinə hakim olsun, özünü mənəvi cəhətdən gözəlləşdirsin, islah eləsin. Belə bir misal çəkək. Maliki Yevmiddin, yəni insana hansı əxlaqi keyfiyyətləri var, insana əxlaqi təsirləri var, mənəvi təsirləri ola bilər. Belə bir misal çəkək. Ağlı başında olan hər bir insan, qəzəbinə hakim olan hər bir insan, normal təfəkkürdə olan insan dərk edir ki, hər hansı bir cinayəti törədərsə, məsələn, oğurluq edərsə, kiməsə cismani zərər yetirərsə və ya hər hansı bir qanunu pozarsa, qanunun pozuntusuna yol verərsə, bilir ki, bunun müqabilində onu bir cəza gözləyir. Ya həbs cəzası gözləyir, ya maddi cəhətdən cərimə cəzası gözləyir, fərq eləməz. Yəni dediyimiz kimi, ağıllı bir insan, normal düşüncədə, normal təfəkkürdə olan bir insan bunu dərk edir, buna əmindir ki, hər hansı bir cinayəti törədərsə, hər hansı bir qanun pozuntusuna yol verərsə, onu bir cəza gözləyir. Bir insan da bu ayəyə etiqadı olsa, bu ayəyə yəqini olsa, yəni imanı olsa ki, Allah Maliki Yevmiddindir, din gününün, sorğu-sual gününün, əməllərin hesabat gününün, sorğu-sual gününün maliki Allahdır və mən bu dünyada etdiyim əməllərə görə, istər yaxşı əməllər olsun, istər pis əməllər olsun, Allahın huzurunda hesabat verəcəm, yaxşı əməllərə görə də, pis əməllərə görə də hesabat verəcəm. Əgər bir insanın buna etiqadı olsa, bir insanın buna yəqini olsa, bir insanın buna imanı olsa, Allahı həmin günün hakimi bilsə, həmin insan heç vaxt günah eləməz. Həmin insan heç vaxt haramlara tərəf getməz. Həmin insan Allahın qadağan buyurduğu, Peyğəmbərin nəhy etdiyi o əməllər ki var, ona tərəf getməz. Və eyni zamanda o gözəl əməllər ki var, vacib əməllər ki var, yaxşı işlər ki var, onların hamısına daha da şövqü olar. Yəni onlara daha da yönələr. Yəni Allah həqiqətən də bir insan etdiyi əməllərə görə Allahın huzurunda sorğu-sual olunacağını bilsə, yəqini olsa, mühakimə olunacağını bilsə, o insan haramlardan uzaq durar, Allahın qadağan etdiyi, çəkindirdiyi əməllərdən uzaq durar və nə qədər ki, Allah gözəl işlər buyurub, vacib işlər buyurub, yaxşı əməllər buyurub, insan onlara tərəf üz tutur.